jurnalist olsun, istəyirsən diplomat olsun, deputat olsun, hər biri Azərbaycanın xeyrinə danışmalıdır. Azərbaycanı inkişaf elətdirən yoldan danışmalıdır. Bəzi deputatlar gözü, İqbal müəllim heç tanımıram, görürsən, açıqlama verir ki, doğrudan da belə bir şey var. Bəzi deputatlar sanki istəyirlər ki, bunu asın, öldürün, bilirsən. Bəzi deputatlara sözüm odur ki, bunlar orada sözünü deyən deyil. İsmail bir iş adamıdır, sabahsız adamdır. Dediyi hökm deyil. Əgər mən səhv deyəcəmsə, siz deyin ki, məktəblər çəkildir, molla məktəbində, hamı başını bağlıdır. Yəni, siz qərarı qəbul edirsiniz. Mənim sözümdən qərar qəbul olunmur ki, bir belə düzdür, bir neçə deputat doğrudan da bildirdilər ki, mənim dediklərimdə biraz düzdür. Tam deyə bilməsəm də, fikirlərimi mən çatdıra bilməmişəm. Amma yenə də deyirəm, məqsəd budur ki, elmə, təhsilə güc qoyaq. Mən özüm Azərbaycanda çox böyük məktəb, artıq birinin cəzasını almışam. Son zamanda da başlayacağım, o birinin də cəzasını almışam. Birinin torpağı azadı, hər şey hazırda artıq başlayacağım. Amma mən həyatımda gördüyüm acı günlər sabahsızlığın bəhrəsi olubdur. Kaş mənim elmim, savadım az da olsaydı olardı. Bəlkə də mən heç Azərbaycanda olmazdı. Dünyanın bir arasındasa bir milyarder kimi yetişərdim. Çünki Allah Taala'nın mənə verdiyi çox güclü ağıl var. Amma savadın olmamasından çəkdiyim zülümləri mən istəmirəm bu millət çəksin. Bunu başqa cür yozmasınlar, başqa cür deməsinlər. Savadsız adamlar savadın qədrini bilir. Bəzi insanlar yazır, pozur, amma bilmirlər ki, bu savad olmayanlar adam bunlardan nə qədər zülüm çəkir, əziyyət çəkir, bir yerdə yazan var, oxuyan var, onu oxutursan, bunu oxutursan. Yəni, ona görə də dediyimdə mənim həqiqət də var, bəlkə də səhvim də varsa, vallahi millət mənə bağışlasın, savadsız adam var, insan səhvi də ola bilər. Mən dediyim Quran ayəsi deyil ki, mən öz fikrimi çatdırmaq, biraz o deyir, soyuq duş deyirlər, tökürsən ki, yəni insanlar ayılsın. Din bizimkidir, amma biraz elmə tərəf getmək daha mənim düşüncəmdir, daha yaxşıdır. Bilirsən, İranda dostlarım var, hamısı gəlmək istəyir Azərbaycana. O din dövləti onların başına elə oynatıbdır ki, sizin xəbəriniz yoxdur. Mən çox böyük əlaqələrim var, ağlayırlar.